Xeyir olsun, STV Nəfirindən xəbərlərin saat 19-u olan buraxılışını təqdim edirik. Studiyada Aynur Zahiddir. Diqqətiniz bizdə olsun. Qardaş ölkədə zərər çəkmişlərə yardım kampaniyası davam edir. Kampaniya Sumqayıtda da davam edir. Belə ki, Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən insanların müvəqqəti yaşaması üçün hazırlanmış 22 ədəd modul tipli konteyner, növbəti 4 ədədi 175 min manat dəyərində olan humanitar yardım bugün yola salınıb. Türkiyədə baş vermiş zəlzələdən zərər çəkənlərə dəstək məqsədi ilə Sumqayıt şəhərində keçirilən humanitar yardım kampaniyası davam edir. Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən insanların müvəqqəti yaşaması üçün hazırlanmış 22 ədəd modul tipli konteyner evlərdən növbəti 4 ədədi 170 min manat dəyərində olan humanitar yardım bugün yola salınıb. Qardaş Türkiyədə zəlzələ baş verən ilk gündən Sumqayıt şəhərində geniş yardım kampaniyası başlanılıb. Hal-hazırda bu kampaniya davam etdirilir. Bugün Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən güclü zəlzələ nəticəsində zərər çəkənlərə növbəti yardım göndərilir. Bir həftə ərzində növbəti 14 ədəd belə modul tüplü, hər tərəfli şəraiti olan, ən azı 8-10 nəfər insanın yaşaması üçün nəzər tutan belə evlərin və 380 min manatlıq növbəti yardımın Türkiyə yola salınması nəzərdə tutulub. Xatırladaq ki, bir neçə gün öncə 4 ədəd modul tipli konteyner evlər və 230 min manat dəyərində olan yardım göndərilmişdi. Qeyd edək ki, hadisə baş verən ilk gündən Azərbaycanın hər tərəfindən yardımların toplanması üçün ayrılan xüsusi məntəqələrə insanlar axın edirlər. Burada yataq dəstləri, isti paltarlar, uşaq bezləri, təmizlik ləvazimatları, konservləşdirilmiş qidalar, zəruri quru ərzaqlar, tibbi ləvazimatlar, eləcə də digər zəruri yardımlar təyin olunmuş məntəqələrdə çeşidlənib, qablaşdırılır və ünvanlara yola salınır. Nizami Rəsulov, Ramik Abbasov, STV Xəbər. Elə yeri gəlmişkən qeyd edək ki, Türkiyədə zəlzəli zamanı dağıntılar altında qalaraq dünyasını dəyişən Sumqayıtdan olan tələbələrimiz son mənzilə yola salınıb. Bu münasibətlə iki evdə vida mərasimi təşkil edilib. Türkiyədə baş vermiş zəlzələdə həlak olan azərbaycanlı tələbə Hümam İsmaili ilə Sumqayıt şəhərində vida mərasimi keçirilib. Onun dəfn mərasimində doğmaları ilə bərabər şəhər ictimaiyyəti də yaxından iştirak edir. Yaxınları Hümam İsmailını son mənzilə yola salmaq üçün vaxtı ilə yaşadığı ünvana axın edib məzarı üstünə tər güllər düzüblər. Bugün tər vermək mənim üçün çox çətindir. Çox olduqca 6 fevraldan bu günə qədər mən hər dəqiqəni izləmişəm, hər dəqiqə onlardan xəbər tutmağa çalışmışam. Amma çox böyük ümidlə gözləyirdim ki, onların digərləri, o sağ-salamat, o uçqunun altından çıxanlardan biri də bunlar olacaqlar. Gündüz balamızla, Hümman balamız və eyni zamanda digər o iki tələbələrimiz də sağ çıxacaq. Və təəssüf doğurur ki, bu günlərin belə bir mərasimə biz yığışdıq. Allahu Ekber! Hümman balamızı son mənzilə yola salırıq. Bəli, Allah rəhmət eləsin, digər tələbəmiz Gündüz Nəzərzadə də məhz bugün Sumqayıt şəhərində torpağa tapşırılıb. Türkiyədə zəlzələ qurbanı olan azərbaycanlı tələbə Gündüz Nəzərzadə son mənzilə yola salınıb.
Mərhumun cənazəsi ötən axşam vətənə gətirilib. Bugün onunla vida mərasimi təşkil edilib. Dəfn mərasimində mərhumun ailə üzvləri, yaxın qohumları, ictimaiyyət nümayəndələri və Sumqayıt şəhər rəhbərliyi də iştirak ediblər. Hər iki gənc Sumqayıt şəhər qəbristanlığında dəfn edilib. Xatırladaq ki, Malatya şəhərindəki İnönü Universitetində təhsil alan azərbaycanlı tələbələrin meyitləri uzun müddətli axtarışdan sonra fevralın 14-də tapılıb. Qeyd edək ki, fevralın 6-sında Türkiyənin Kahramanmaraş şəhərinin Pazarçıq rayonu olan 7.7 magnitudalı və 9 saat sonra episenteri eyni şəhərin Elbistan rayonu olan 7.6 magnitudalı 2 zəlzələ olub. Güclü yeraltı təkanlardan sonra bölgədə 6.6 magnitudaya dək yüzlərlə aftershocklar qeydə alınıb. Nizami Rəsulov, Ramiq Abbasov, İSTV Xəbər. İnşallah mərhumu son mənzilə yola salırıq. Əslində, hər kəs onun dağıntılar altından sağ çıxacağına ümid edirdi. Gözlər yolda, qulaqlar səsdə idi. Lakin nə edilən dualar, nə də deyilən qurbanlar fələyin oyununu dəyişdirə bildi. Zəlzələdə ölən azərbaycanlı tələbə Şahin Vəliyev bugün Gəncədə dəfn edildi. Şahin Vəliyevin nəşi bu gecə vətənə gətirilərək doğma yurdu Gəncəyə yola salınıb. Mərhumla vida mərasimi isə vətən müharibəsində dağıldıqdan sonra hələ də istifadəyə tam hazır olmayan evlərində keçirilib. Ailənin ağrı acısına nə qohum-qonşu, nə də gözlərdən axan yaş toxdaqlıq verir. Nakam arzularla dünyadan köçən Şahinin yoxluğu ilə barışmaq qəbul edilməzdi doğmaları üçün. 5-i axşam anası danışmışdı, yəni danışıb, Şahinlə telefon əlaqəsi olmuşdu. Yəni hər şey yaxşıdır, hər şey öz qaydasındadır. Ən böyük arzusu, yəni orada oxuyub, oxulunu bitirəndən sonra, məktəbini bitirəndən sonra da gəlib Azərbaycanda işləyib, öz üçün belə deyək, yəni Azərbaycanda layiqli bir evlad olmaq. Bir də ki, anasını qoymasın ki, əziyyət çəksin həyatda. Çox bizim üçün kədərlidir, çox bizim üçün ağırdır Şahin barədə danışmaq. Şahini biz belə görmək istəmirdik. Biz istəyirdik, çox güman ki, Şahinin belə sədəsini eşitmək istəmirdik. Biz inanırdıq ki, geç çıxmaqda sədəsi sağ çıxacaq. Gəncədə 28 nömrəli məktəbi bitirdikdən sonra idmanı olan marağı onu ali təhsilini də bu istiqamətə davam etdirməyə sövq edir. 22 yaşlı Şahin Malatyanın İnönü Universitetinə idman meneceri ixtisasına daxil olur. Türkiyədə təhsilinin 3-cü ilində idi. Lakin zəlzələ onun planlarını yarımçıq qoydu. Hər kəs tərəfindən etdiyi yaxşılıqlar, qazandığı hörmətlə xatırlanan Şahin Vəliyev barədə keçmiş zamanda danışmaq çətindir onu tanıyanlar üçün. Türkiyə daha iyi bir eğitim, daha iyi bir gelecek için diğer öğrenci arkadaşlarla birlikte gitmiş bulunan Şahin'in maalesef herkesi bulabilecek bir doğal afette talihsiz bir şekilde hayatını kaybetti. Bunun üzüntüsünü yaşıyoruz. Çünkü ister Türkiye'deki kendi vatandaşlarımız, ister Azerbaycanlı kardeşlerimiz olsun, biliyorsunuz arada hiçbir fark yok. Hepsinin acısı bizim için çok büyük. Nasıl böyle iyi zamanlarda birlikteysek de zor zamanlarda da birlikteyiz. Herkes diğer tələbələr kimi Şahinin de dağıntılar altına sağ çıxarılacağını ümid etse de bu baş vermedi. Ve zəlzələdən 11 gün sonra onun nəşi Gəncədə, Şəhidlər Xiyabanında torpağa tapışırıldı. Malatya şəhərinin İnönü Universitetində təhsil alan digər azərbaycanlı tələbəmiz Samir Quliyevlə isə vida mərasimi Gədəbəy rayonunda təşkil olunub. Ətraflı sujet izləyək.
Fevralın 6-sında Türkiye'de baş vermiş zəlzələdə həlak olan Azərbaycanlı tələbələrdən biri Samir Quliyev Gedəbəy rayonunda dəfn edilib. Dəfn mərasimində mərhumun ailə üzvləri, yaxınları, dostları, ictimaiyyət nümayəndələri iştirak edib. Samir Quliyev rayonun İnəkboğan kənd qəbirstanlığında dəfn olunub. Samir çox sadə oğlan idi, çox tərbiyəli, mədəniyyətli oğlan idi, sadə bir insan idi. Samirin 2 yaşındaykən atası dünyasını dəyişmişdi, anası nümayəsində qalmışdı. Ola bilsin ki, bəlkə də sağlam şəkildə hansısa həyata qayıda bilərdi. İkinci təkəndə digər təkəndən daha güclü olaraq ciddi fəsadlar törətmişdir. Malatya şəhərində yerləşən İnönü Universitetində təhsil alan Azərbaycanlı tələbə Samir Quliyev sonuncu dəfə ailəsi ilə hadisədən bir neçə gün əvvəl telefon əlaqəsi saxlayıb. O, mart ayının 12-sində qardaşının toy məclisində iştirak etmək üçün ölkəyə gəlməyi planlaşdırırmış. Samir İnönü Universitetinin 3-cü kurs tələbəsi idi psixologiya fakültəsində. Yəni son 1 ili almışdı. Samir böyük ümidlərlə Türkiyəyə getdi ki, oxuyaq. Hal-hazırda bizim ümidlərimiz püç olsa da başqa lazımımız yox, yəni səbir eləmək lazımdır. Özüm hadisə yerində oldum. Yəni hadisə yerində olarkən o binanın vəziyyətini ümumi özüm göz şahidi oldum. O binanın vəziyyəti ümumiyyətcə elə bir hala gəlmişdi ki, o binanı tikən mi, nə bilim, mühəndisi mi, bilmirəm, nə ağılla tikib. Amma o bina 4-5-ci qata qədər preslənib, tam aşağı düşmüşdü. Yəni, bina ümumi çox pis vəziyyətdə idi. Quliyev Gədəbəy rayonunun Böyük Qaramurad kəndində böyüyüb boya başa çatıb. Ancaq yaşadığı evdə uyğun şərait olmadığından yas mərasimi İnəkboğan kəndində yaxın qohumlarının evində təşkil olunub. Hüseyn Hüseynli, Gədəbəy. Bəli, Allah rəhmət eləsin bütün tələbələrimizə. Əvvəllə, hörmətli tamaşaçılar, yeri gəlmişkən baş verən dəhşətli faciə ilə əlaqədar Türkiyə Respublikasının Hatay İskenderun Dövlət Xəstəxanasında təcili tibbi yardım həkimi kimi çalışan həmyerlimiz Leyla Bəşirova ilə telefon bağlantısı edəcəyik. Salam Leyla xanım, hər vaxtınız xeyir olsun. Salamlar, salamlar vətənimə, buradan salamlar deyirəm. Leyla xan, bilmək istərdik, zəlzələdən xəsarət alanların müalicəsi hansı istiqamətdə davam etdirilir? Yəqin ki, sizin xəstəxanada müalicə alan şəxslər çoxdur. Aha, indi bağışlayın ki, mən Türkçə davam edəcəm danışmaya, çünki çox Azərbaycan dilində danışa bilmirəm, çoxdandır Türkiyədəyəm. İndi belə ki, mən İstanbulda işləyirəm, zəlzələnin 3-cü günü gəldik Hatay'ın İskenderun kəndinə. Çünki Hatay'ın Antakya ən böyük ilçəsi hastanələri, evləri tamamən yıkılmış durumda. Bir tək görürsünüz ki, bu 4 bloklu bir hastanə aslında İskenderun Dövlət Hastanəsi. Ancaq 3 bloğu, 3 binası, böyük binaları yıxılıb, yerlə bir olub içində doktorları ilə işləyən hər anı ilə. Bir tək burası acil işləyir. Biz burada işləyirik. Türkiyənin hər yerindən gələn doktorlar, hemşirələr, elindən nə gələrsə, hər kəs yığıldı, burada işləyirik. Müalicə eləyirik, ancaq yatası yer yox, çünki yıxılma təhlükəsi var yuxarıların. Onun üçün burada müalicə eləyib, yaxın illərə, Adana'ya, Mersin'e, dört yola, hara çatdıra bilsək, Ankara'ya, İstanbul'a bazı durumlarda xəstələrə ambulansdan göndəririk. Bəli, bəs bilmək istərdik, vəziyyətləri ağır olan varmı? Dediniz ki, orada qalmırlar, yəni müraciət edən şəxslər Aha. arasında. Ümumiyyətlə, sırf dağıntılar altında qalan neçə şəxslər müalicə alırlar? Ümumi saylar varmı sizdə? İndi belə ki, birinci gün burada çox sayıda cərrah oldu. Ayaqları, qolları, elin altında qalan insanların ayaqları kəsilməsi, göndərib eləyəsi şey deyildi. Burada eləndi, yüzlərcə insan oldu belə.
O gün burada o şartlarda ne elinebilirse ameliyatlar yapıldı. Ancak üçüncü gün, artık birinci gün Türk Silahlı Kuvvetleri'nin askeri desteğiyle buradan hasteler aciliyetle askerlerine gönderildi. Üçüncü gün artık birisiz belki Sancaktar Gemi Hastanesi, büyük bir gemi askeri hastane kuruldu. Orada ameliyathaneler oluşturuldu. Çok ağır durumda hastalar vardı, oralara gönderildi. Hint, üçüncü, dördüncü gün Hintlilerin hastanesi, bu hastanenin öbür yüzünde bir okula, dört katlı, bütün her şeyiyle olan Hintlilerin bir hastanesi kuruldu. Artık beşinci gün bir çadır, büyük İspanyolların geldiği büyük bir çadır hastanesi kuruldu. Şimdi artık üç gün önce en son buraya gelen hasta, 167. saatte 50 yaşında bir kadın, Allah'a şükür ki yaşadı, ağır değil hali, gönderdik buradan. Bir 6-7 saat burada bakıp acilde gönderdik. Ama ondan sonra maalesef ki deprem yerinden gelen olmadı. Ancak ki çölde kalan yaşlı hastalar, uşaklar, soyuktan, açlıktan ya da soba yandırılan ateşlerin gazından zehirlenenler gelirdi bu saatten sonra. Bəli, Leyla xanım, siz qeyd elədiniz ki, 3 gün əvvəl sonuncu dəfə gəlib sağlam şəkildə yaşadı həmin qadın. Bəs necə düşünürsünüz? İndi dağıntılar altından sağ çıxma ehtimalı olan şəxslər var mı, ola bilər mi? Yoxsa aha tamamlanıb? Ben buradan çok çıkabilirim ama dışarıdan aldığımız haberlere göre çok artık imkan yoktu. Yani tıbbi açıdan da öyle bir olmalıdır ki belki evin kuhnasında suya, yemeğe erişen bir yerde olsa yaşayabilir ama çok artık aramakla ilgili çatabilmirler de. AFAD burada işleyir, UMKE işleyir ama çatabilmirler yani. O kadar çok yer toz olup ki bilmirler de. Isı ölçerlerle yer tespit edip ısı alan yer vermeliler ancak çatmak mümkün değil. Keşke gösterebilsem içine girip ama. Bahsetme işleri artık dayandırılıp bu istikamette. Dayandırılmayıp ama yani o ilk günlerde bile zorla yani Türkiye'nin de devletin de gönüllülerin de yapacağı çok bir şey yok. O kadar çok yer var idi ki çatmak mümkün değildi. Ki yurt dışından gelen ekipler ayrıldılar bilirsiniz belki bilmiyorum. İspanya'dan, Rusya'dan, Azerbaycan'dan onlar kayıttılar da artık Türkiye'ninkiler kaldı tek. Hı. İlk günlerde hasta kayıtla ilgili bilgisayarlar çökmüştü, internet yoktu. Elle kaydettik de eski köhne yöntemlerdeki gibi. Artık 3 gündür ancak bilgisayar var. Onun için çetindi tapmak. Yani bizim buradan alıp muhalice edip gönderdiğimiz insan haradadı diye tapmak çetindi maalesef. Bizim Azərbaycandan olan Fövqəladə Hallar Nazirliyinin xilas etmə qüvvələri hələ də oradadırlar. Yəni biz izləyirik xəbərləri və görürük ki, onlar hələ də orada, yəni dağıntılar altında xilas etmə işlərlə məşğuldurlar. Amma çox güman ki, siz dediyiniz kimi artıq ümid yoxdur sağ insanın qalmasına. Yəni artıq 10 gündən çox vaxt keçir. Təşəkkür edir Leyla xanım geniş ətraflı məlumatınız üçün. Çox sağ olun. Sizə çox sağ olun. Bəli, hörmətli tamaşaçılar, xatırladaq ki, bizimlə telefon bağlantısında Hatay İskenderun Dövlət Xəstəxanasında çalışan həkimimiz, həm yerlimiz Leyla Bəşirova idi. Buraxılışımız isə davam edir. Vergi məcəlləsinə edilmiş son dəyişikliklərdən biri də tibb müəssisələrinə göstərilən xidmətlərə görə ödənilən vəsaitlərdən əlavə dəyər vergisinin bir hissəsinin geri qaytarılması ilə bağlıdır. Dəyişikliyin mahiyyəti tibbi xidmətlər üçün ödənilmiş əlavə dəyər vergisinin ƏDV geri al mexanizminə qoşulmasıdır. Bəs bu dəyişiklikdən vətəndaşlar istifadə edə bilirmi ətraflı sujetdə? Ödədiyiniz məbləğin ƏDV-sini geri ala bilirsiniz? Bəli, alırıq. Nə qədər ödəniş edir? Yəni, bu banlisadan söhbət gedir. Burada bir sığorta ilə gəlmişdi. Yəni, burada elə bir ƏDV-li bir şey yox idi sadəcə. Amma başqa müəyyən sahələrdə olur ki, ƏDV yəni, və yaxud da apteklərdən nə salanda ƏDV çekin vururuq, geri qaytarılır. Dediyiniz məbləğin ƏDV-sini geri ala bilirsiniz? Bəli, bəli. Nə qədər ödəniş elədiniz, nə qədər ƏDV gəldi? Haradasa 200 manata qarşı bir 10 manat falan belə. Onlar arası. O ƏDV-dən dəyişir də yəqin vericisinə görə. Hə, tip sayəsində daha çox oldu. Onu hesablamamışam, amma haradasa hər dəfə özləri verirlər, amma bilmirəm.
Yani özleri verir, özleri çeki verirler, bəli, her şey qaydasındadır. 2022-ci ilin yanvarın birindən tibb qurumlarının göstərdiyi tibbi xidmətlərə görə ödənilmiş ədəvi məbləğinin nəqd ödənişlər zamanı 10%-nin, nəqsiz ödənişlər zamanı 15%-nin geri qaytarılması vergi məcəlləsinin 165.5-ci maddəsi ilə təsbit olunub. Məcəlləyə edilən son dəyişikliklərə əsasən, nəqsiz qaydada ödənilmiş ədəvi məbləğinin 17.5%-i geri qaytarılır. Qanun əməli etməyən tibb müəssisələrini hansı cəzalar gözləyir? Vətəndaşlar aldıqları tibbi xidmətə görə birincisi istənilən formada ödəniş eləməyə seçimləri var. Yəni onların hansısa nəqd və ya qeyri-nəqd ödəniş etməyə məcbur edə bilməzlər. Əgər onlar qeyri-nəqd ödənişi seçirlərsə, onlar artıq belə deyək, daha yüksək faizlə əlavə dəyər vergisini geri alacaqlar. Və ümumiyyətlə isə 500 manatdan yuxarı məbləği tibb xidməti nəqd formada ala bilməz. Tibb xidməti təşkil edən müəssisə. Burada təbii ki, vətəndaşların müxtəlif formada çek qəbz verməməklə ədəvidən yayınmaq istəyən subyektlər birbaşa belə deyək, həm vergi məcəlləsini pozurlar, həm elə mülki məcəllənin qaydalarını pozurlar, yəni qanunu pozurlar. Vətəndaş bu zaman tamamilə haqlı olaraq həm istehlakçıların hüquqları ilə məşğul olan istehlak bazarı və antisar xidmətinə İqtisadiyyat Nazirliyi olan bu xidmətə müraciət edə bilər. Eyni zamanda da yenə İqtisadiyyat Nazirliyinin nəzdində olan vergilər xidmətinə müraciət edərək şikayətini bildirə bilər və ona qarşı haqsızlığa görə həmin o struktur da cərmələnəcək və eyni zamanda onun hüquqları bərpa olunacaq. Belə ki, əgər vətəndaş tibb müəssisəsində 1180 manatlıq ödəniş edibsə, onun ödədiyi ədəvi 180 manatdır. Vətəndaş ödənişi nəqd edibsə, bu məbləğin 18 manatını kartla ödəniş etdikdə isə 27 manatını geri alacaq. Belə, bu saata və bugünə çatdıracağımız əsas xəbərlər bunlar idi. Yenidən görüşmə ümidilə sizə sağlaşırıq. Salamat qalın, özünüzü qoruyun. Hər vaxtınız xeyir, mən Ulduz Bayram sizə fevral ayının 17-sinə olan hava haqqında məlumatı təqdim edirəm. Əvvəl